Tofiq Həsənov araşdırmaçıdır. Tarix İnstitutu ilə bir yerdə bizim İrəvan xanlığının xəritəsini 2017-ci ildən araşdırıb üzə çıxaran araşdırmaçılardan biridir. Və bu gün də şəhidlərimizlə bağlı bir qələm qabları düzəldir ki, indi hansı məqsədlə düzəldirlər, nə niyyətlə düzəldirlər, biz Tofiq müəllimi dinləyəcəyik. Hər kəsdən xahiş edirəm, şəhid ailələrini də kim ki tanıyır, qazi ailələrini kim tanıyır, onları tav eləsinlər ki, bizim bu yayıma baxsınlar. Çox xahiş edirəm. Tofiq müəllim, studiyamıza xoş gəlibsiniz. Salamlayıram öz adımdan, həm də tamaşaçılarım, izləyicilərim adından. Mən də sizləri salamlayıram. Mən bir şey deyəcəm izləyicilərə. Mən bilmirəm, bəlkə də siz mənim dediyimlə razı olmayacaqsınız. Ona görə əvvəlcədən sizə demədim bu şeyi. Amma buradan deyəcəm, dəyərli izləyicilərim, Tofiq müəllim fərqli bir insandır. Bu işləri görmək üçün başqalarından çox-çox fərqli olaraq öz yaşadığı evi satıb maliyyəsini bu işlərə yatırdır. Çox nadir Azərbaycanda tapılan ailələrdən biridir. İnsanlardan, şəxslərdən, şəxsiyyətlərdən biridir. Nadir adamlar bu cür iş görər. Xalq üçün, millət üçün, dövlət üçün, gələcəyimiz üçün. Tofiq müəllim bu insanlardandır. İndi istəyirəm onun özünü dinləyək qısa bir vaxta ki, sonra çünki vaxtımız istəmirəm də çatmaz, qalar yarımçıq. Beyrüt bəy buradadır, salamlayıram və digərlərini. Ya Allah, Tofiq müəllim, buyurun. Sizi bu işi görməyə nə vadar elədi? Əvvələ mən də bütün dinləyicilərin hamısını salamlayıram. Bizi bu işə görməyə nə vadar elədi sualına mən ətraflı istəyirəm cavab verəm. Deməli, 2017-ci ildən biz İrəvan xanlığının xəritəsinin yayımından bağlı Elmlər Akademiyası Tarix İnstitutundan bir yerdə əməkdaşlıq eləyərək İrəvan xanlığının xəritəsini, hansı ki 1799-cu ildə Rus İmperiyası tərəfindən düzülmüş xəritədir. 1799-da bunu bu rusların... Bəli, bəli, Rus İmperiyasının xəritəsidir. Bəli, o bizim xəritədirdir. Mən onu başqa kanallarda da söyləmişdim. Yəni, bu xəritəni ermənilər özünküləşdirmişdilər o zaman. Bu xəritəni mən də Moskvada görmüşdüm, bir yeməkxanada. Bir sözlə, mən tarix ünlüsünə müraciət eləyərək bu xəritənin üzə çıxmasını və yayılmasını oradan xahiş eləmişdim. Sağ olsunlar, Tarix İnstitutunun heyətləri, yəni hansı ki bu işdə bizə dəstək oldular. Həmin hardan tapdılar o xəritəni? Bu xəritə bunlarda var idi. Tarix İnstitutunda varmışdı. Tarix İnstitutunda var idi bu xəritə. Orada bəzi çatışmazlıqlar var idi, yəni hansı ki ermənilər götürüb onu dəyişmişdilər. Yəni o, biz təşəbbüs qrupu olaraq, yəni bu bizim müraciətimizdən sonra onlar onu tam bərpa eləyərək və bizə razılıq verdilər ki, yəni biz bu xəritənin yayımına məşğul olaq. Yəni bu ermənilərə bir sübut idi ki, onlar gedib başqa-başqa yerlərdə söyləyirlər ki, ora İrəvan bizim torpağımızdır. Yəni biz sadəcə olaraq o İrəvan torpaqlarına qarşı bizim heç bir iddiamız yoxdur ki, yəni o torpaqları bizə qaytarsınlar, versinlər. Biz valla, mənim şəxsən iddiam var. Yox, indi biz yəni... Biz elə həmişə, torpaqlarım, bu şeydə razı deyiləm, biz həmişə o sözü deyirik ki, bizim iddiamız yoxdur. Əslində, məntiqlə iddiamız da olmamalıdır. Çünki torpaq bizimdir. Öz torpaqımızda da iddia edə bilər. Torpaq bizimdir zaten. Bəli. Ermənin sadəcə gətib orada bayındı deyəsək, Rus ora zorla pərçinləyib də bunu bura. Niyə biz iddia eləməməliyik ki, ermənin yerini tanımalıdır. Erməni hardan gəlibdir? Hindistandan mı gəlib? Fransadan mı gəlib? Çıxıb getməlidir məmləkətinə yerinə yaxud da başqa kötəri xalq kimin gəlib onlar bizdə yaşamalıdır. Necə ki, burada hər cür xalq yaşayır bu torpağın üzərində. İndi bizim də məqsədimiz ondan ibarətdir ki, biz olan erməniləri oradan sürgün eləmək fikrimiz yox idi. Biz fakt, yəni onu göstərmək istəyirdik ki, bunlar bura gəlmə xalqdırlar, bunlar köçəri xalqdırlar. Köçəri xalqdırlar? Bəli, bunlar yəni dünyanın hər yerində çıxı varısalılar, onların öz xislətləridir, həmişə bu işdən məşğuldular. Yəni burada, bax belə, bu İrəvan işğal olunmuş tarix kitabında haradasa xroniki olaraq, yəni bu kitabı ardıcıl olaraq çap eləmişik. Bu da 4 dildədir. Azərbaycan, 4 dildə? Azərbaycan, Rus, İngiliz, Türk dilində. Bunu da çap elətdirmişik. Bunu da yayımına məşğul olmuşuq. Bu 2017-ci ildən bura. Bizim burada əsas məqsədimiz ondan ibarət idi ki, erməniləri yəni öz... Biz deyəndə yəni təşkilindən gedib bir də Tarix İnstitutu mənə əməkdaşlarından gedirdi. Bəli, yəni burada... Bu təşəbbüs sizin təşəbbüsüdür, yoxsa
tarixin üstün təşəbbüsü. Yox, təşəbbüs mənim təşəbbüsüm. Bəs hardan gəldi bu təşəbbüs sizə ki, başlayacağım mən bunlara eşam çıxardam. Vaxt gedir, iş gedir, enerji gedir, pul gedir. Belə bir şey deyil. Söhbət elə ondan gedir ki, mən bu xəritəni Moskvada görəndən sonra, mən tarix institutuna müraciət edəndən sonra gəlmişəm tarix institutuna. Yəni o tarix institutunda o xəritənin Cəbi müəllim başda olmaq şərti ilə, yəni o başçılığı şərti ilə bütün sağ olsun orada Hacı müəllim, Elmar müəllim dəstək olublar. Nazim Mustafa dəstək olubdu. Yəni bax bu xəritənin tam ərsiyə gəlməsində, bu xəritə ərsədə var idi. Ancaq tam bərpasında bunlar bizə dəstək olub. Yəni bu xəritənin çapınla biz məşğul olub, bunu yaymaqla məşğul olmuşuq. Dünyanın hər yerində. Bu xəritə 9 dildə çap olunubdu. Hətta erməni dilində var bu xəritə. Ancaq təəssüflər olsun ki, biz bu erməni dilində olan bu xəritəni biz ermənilərə çatdıra bilməmişik. Ona görə çatdıra bilməmişik ki, əlaqəmiz yoxdur. Biz, yəni o mənada çatdırmaq istəyirdik ki, erməni gənclər bilsinlər ki, bu torpaqlar bunların babaları dediyi kimi deyil. Bunlar qədim Azərbaycan torpağıdır. Bu xəritədə bax biz onu da göstərmişik ki, Zəngəzuru göstərmişik. Yəni onlar o Zəngəzur. Xəritə var mı sizdə? Bu sizdə gətirmişəm, studiyada var. Oturam sizə, xahiş edirəm diqqətlə baxasınız. Yazıb orada 1747-ci ildə 1827-ci il, yəni bu 80 illik İrəvan xanlığının dövrü olub. Bəli, həmin vaxtı Ərəfədə İrəvan xanlığı vurduru olub. Bəli. Sonra bana fikir verin, hamısı göstərdi, nə mi? Sağ olsun, yəni bu xəritənin ilk işıq üzü görməkdə Fuad Abbasov o zaman Moskvadaydı. Onda deportasiya olunmamışdı. İki dəfə mən orada dəvət olunmuşam bu xəritə ilə bağlı. Həm Azərbaycan dilində, həm rus dilində bu xəritələri aparmışam ora. Çox maraqlı bir rus dilində. Burada hamısı mahallara ayrılır. Bəli, bəli. Neçə mahal var burada? Talın mahalı. Bəli. Abaran mahalı. Bəli. Dərətisək mahalı. Fikir verin, dostlar. Qırxbulaq mahalı. Gərni Basar mahalı. Vedi Basar mahalı. Kərur mahalı. Göyçə mahalı. Zəngəzur mahalı. Bəli. Hürməli mahalı fikir verin, bir dənə başqa adı yoxdur, yalnız özümüzünkilər damdır. Da özümüzün çünki, bax bu əslində çox şey deyir. Sərdarabad mahalı, Dərəkənd, Parçenist mahalı, Sədili mahalı, Seyitli, Axsaqlı mahalı, Körpü Basar mahalı. Bu mahallardan ibarət olub İrəvan xanlığı. Bəli, mən bu xəritəni türk dilində yəni tərcümə elətdirib Türkiyə aparmışdım. Orada millət məclisinin o yəni üzvlərini paylamaq üçün. Deməli, orada mənə bir kanala dəvət eləmişdilər. O kanalda mən çıxış eləyəndə 15 mahaldan ibarətdir. Bəli. Orada deməli, o hansı ki MHP-nin sədr müavini idi İstanbulda. O xəritəyə belə diqqətlə baxandan sonra dedi ki, Topuq bəy, burada Sürməli mahalında İqdirzad, deməli belə çıxır ki, İqdir də İrəvan xanlığı tərkibində olubdu. Dedim ki, mən də güldüm, dedim bəli. Yəni İrəvan xanlığı, prosto çayın o tərəfində onlar qalıbdı, bu tərəfində biz qalmışıq. O özü də güldü, dedi, valla mən neçə min deyim, yəni başqanıyam, milyonlarla insanın başqanı. Hələ mən bilmirdim ki, bu İqdir İrəvan xanlığının tərkibində olub. Yəni o özü sabahlı adam idi. İndi ondan sonra sözün əsl mənasında mən açığı bir şey deyim. Bu qələmlərin, bu xəritələrin çapında sağ olsun, dövlət tərəfdə dəstək olub, iş adamları da dəstək olubdur, bəzi icra başçıların. Başçıları da dəstək olanlar var yəni. Hə, bəli. Bu şübhəsiz olmasa xəritəylə bağlı, bəli, mən dövlət başçılarına müraciət eləmişdim, baş nazirə müraciət eləmişdim. Diaspora dəstək olmuşdu. Yəni bəzi nazirliklər dəstək olmuşdular. Yəni bu xəritədən hardasa 75 min ədəd çap olunub, paylanılıb. Ondan sonra gəlir həqiqəti biz danışaq. Baxdım, gördüm ki, yəni bizim bəzi yerlərdə bu xəritəni mən xaricdə deyirəm. Xəritəni kiməsə təqdim eləyəndə deyir Tovuq müəllim, bilirsiniz bu siyasi məsələdir. Mən də burada ailəlikcə yaşayıram. Mən istəmirəm ki bu xəritə mənim divarımdan asılsın. Vay vay vay. Yəni belə sözünüzü o söz məni çox tutdu. Dedim ki, necə olur ki erməni gedir orada müharibə eləyir Qarabağda, yəni itki verir, özünün olmayan torpağını zorla zəbt eləmək istəyir. Onlar üçün bu elə bir qorxulu bir şey deyil. Ancaq siz bu xəritəni divardan asmağı siz özünüzə belə məmurlar deyil. Məmurlar yox da indi bəzi iş adamları. Üqə müəllim, mən sözünüzü ondan sonra bu söz mənim çox təsirləndirdi. Heç nə demədim. Yəni bu vermişəm xəritəni divarda gözümün qabağında asıb, gələn getmişəm, görmüşəm onun divarında yoxdur. Soruşmuşam ki, bəs o xəritə hardadır? Niyə axı mən o divarı vermişdim? Deyir müəllim, bilirsiniz, yəni bu belədir ki, bu siyasi işdir, mən istəmirəm bu divardan. Siyasi işdir. Bəli.
Mən də ona sual verdim. Mən ona sual verdim. Dedim bu xəritə ancaq Azərbaycanda bu çap olunur. Bu xəritəni bizim xəritədə deyil, 1799-un Rus imperiyasının cızlıq xəritədir. Mən bu xəritəni gömrükdən keçirdirəm, oradan gətirirəm minlərlə, burada paylayıram. Heç o gömrüğün işçisi mənə demir ki, bu özə Rus dilində gətirirəm ya bunu, la türk dilində aparıram. Fransız dilində dəxli yoxdur, onu göndərirəm. Bu mənim üçün siyasi iş deyil. Mən... Erməni utanmaz da oturub bizim torpaqlarda xəritə çəkir özünə. Bəli. Biz öz torpağımızda öz xəritəmizi verməyə utanırıq. Da çəkinirik. Çəkinirik. Var bizim halımıza. Ondan sonra mən həmin o xəritəni məcbur oldum. Belə bir göstərdim sizə, belə bir qələmlərin içində başladım həkk eləməyə. Bax, burada o qələm... Dostlar, bəyənmə işarəsi xahiş edin, vuraq. Bunu vuraq, bir də paylaşaq ki, yayınlansın. Belə qələmlərin içində həkk eləməyə başladım xəritəni. Dedim ki, əgər bu adam etiqat edirsə, deyirsə, əgər bu siyasi məsələdir, heç olmasa beləsə də bu evdə evladına, nəvəsinə, yəni bizim o qədər vətəndaşlarımız var, Azərbaycan vətəndaşları, yəni onlar orada anadan olurlar, orada yaşayırlar, onların İrəvanla bağlı bir o qədər bilgisi yoxdur. Dedim, heç olmasa, heç olmasa, bu qələmdənsə, bu uşaq biraz bunların beyninə girsin ki, yəni o torpaqlar bizim öz qədimi torpaqlarımızdır, bunun ermənilərə heç bir aidiyyəti yoxdur. Ondan sonra, Uğur müəllim, bax, belə bu xəritə işindən bugünkü günə kimi də yenə işimizi davam elətdiririk təşəbbüs qrupu olaraq. Və sonra bax bu müharibə dövrünü 2020-ci ildən. Ondan sonra belə oturdum fikirləşdim ki, yəni fikirləşdik daha doğrusu biz neyniyək? Yəni bu şəhidlərimizi düzdür, tav olsunlar, nə bilim, bulaq çəkirlər, adına məktəb yaradıqlar, nə bilim, küçə veriblər indi bəzi şəhidlərimizin. Ancaq şəhidlərimizin adını əbədiləşdirmək üçün haradasa bir muzey kimi bir guşə yaradaq. Muzey. Bəli. Bu ünvanla mən bu deməli Tov hamiləsi bu kimdir? Ad, soyad, ata adı, şəkili, arxasında da haqqında məlumat. Bəli, onun haqqında lakonik anında nə olub, harada döyüşüb, hansı medallarla təltif olunub. Bax belə bir qələm. Belə bir məktub getmişik. Hərbi Tarix Muzeyindən icazə məktubu almışıq ki, Tarix Muzeyindən. Bəli. Orada həmin muzeydə bizə bax belə bir guşə versinlər. Nə qədər ki bizim şəhidlərimiz var 92-ci ildən bu günə kimi. Nə qədər şəhidlərimiz varsa, həmin bu şəhidlərimizi bax belə qələm qutusunun içində, belə qələmlərlə orada yerləşdirək. Əslində bunları həm də elə 20 yanvar şəhidlərinə dair eləmək lazımdır. Ümumiyyətlə bu dövlət hökuməti dağılandan sonra şəhid olan bütün Xocalı şəhidlərimiz çıxartmışıq. Hamısını çıxartmışıq. Hamısını çıxartmışıq qutuda. Bax, indi bu yaxın günlərdə deməli, Azərbaycanda yaşayan digər millətin nümayəndələrində bütün nə qədər şəhidlər var, onların hamısının qələmlərini çap elətmişik o muzeyə tərtib eləmək üçün, orada saxlamaq üçün. Bu işdə, bax, bu təşəbbüs qrupunun işində sözün düzü mənə ən çox belə dəstək olan milli qəhrəmanımız Fred Asifin qardaşı Ədalət Məhərrəmov sağ olsun, o belə bu işlə canla başlanan. Yanaşıbdır, yəni dəstək olub, maddi, mənəvi. Volqaqraddan Sada Quliyev, sağ olsun. O həm xəritənin içində, həm bax, bu qələmlərin içində çap olunubdur. Bax, burdan Qəbələdən Rəşad müəllim var, Gərayzayda. O həm xəritənin içində bu işdə dəstək verib, həm maddi, həm mənəvi. Dəstək, yəni bax, bunlar mənə dəstək olublar. Yox, belə dəstəyə qalmış çox insanlar dəstək veribdir. Ancaq bu işi ardıcıl görməklə bunların dəstəyi həmişə olubdur. Həmişə. Buna çox maliyyə lazımdır. Bəli, deməli bizim 30 mindən çox, belə çıxanda haradasa 30 min bizim şəhidimiz var. Bəli, 30 min şəhid, 30 min qələm şey deməkdir bu. Aysam, 30 min qutu düzəltmək üçün. Ondan sonra valla indi bəzi şəhid ailələr bizə müraciət eləyiblər. Gəliblər, özləri çap elətdirib. Eləsi var 20 dənə qutu çap elətdirib. Eləsi var 10 dənə qutu çap elətdirib. Öz ailələrində paylaşdırıb. Bəli, birini də muzeyə təqdim eləyib gediblər. Əslində bu muzeydə olmaq çox yaxşıdır. Muzeydə olanda həm bir kuşadır, həm muzeyə gəlib ziyarət eləyənlər azından şəhidlərini görür. Elə onun sabah gələcəkdə nəvəsi, nəticəsi gələndə Bakıya, məsələn, tam ki, Zaqatalardan gəlir Bakıya, Gəncədən gəlir Bakıya, gəlir gedir muzeyə bir dostu ilə, bir tanışı ilə və o da onu göstərir, bu təqdim edir ki, bu mənim, məsələn, babam olubdur bu kişi. Bəli. Vaxtilə bu torpaqların azadlıq uğrunda canını fəda eləyibdir. Bax, bu çox gözəl bir şeydir. Bu qələmlər harasa 200 il, 300 il, yəni bunlar çürümür. Çürümürlər. Bu laminəsiyası var. Həm də içində bütün məlumatlar var. Hamısı lakonik məlumatı var. Harda anadan olub, harda döyüşüb, harda dəfin olunubdur. Çünki bilirsiniz, bir də görürsünüz. Dəfinə qədər yazılır. Harda şəhid olub, harda dəfin olub, hamısı yazılır. Bir də görürsünüz, sel gəlir, nə bilim, qəbir uçur, bulaq uçur.
küçə dağılır, zəlzələ olur, nəsə bir hadisə baş verir. Ancaq bu, yəni bu bunları biz muzeydə hamısını bir yerdə toplamışıq. Bax indi bu yaxın günlərdə multikulturalizm mərkəzindən danışmışıq. Bütün Azərbaycanda yaşayan qeyri-millətin nümayəndələrinin şəhid valideynlərini ora dəvət etməliyik. Orada bizim tədbirimiz olasıdır. Yəni bax belə bir çantada görürsüz, bu da şəhidin şəhidləri tanıyaq və tanıdaq və üstündə də şəkli. Bunu şəhid ailələrinə təqdim eləmək üçün. Bəli. Bu birində muzeyə təqdim eləmək üçün. İndi düzdür, şəhid ailələrinin eləsi var gəldi deyir ki, mən çap etmək istəyirəm. Mənim də onlara köməyim nə ola bilər? Mən özüm bunu istehsal eləmirəm. Biz də bunu harasa bəli, hazırlanan yerləri var. Şirkətlər var, biz onlara müraciət edirik, onlar eləyirlər. Yəni telefon nömrəmi də deyə bilərəm ki, bura müraciət eləyə bilərlər ki, ancaq gəl, bula... telefon nömrəsi elə Elnur deyin, desiniz birbaşa buradan deyin elə, həm də efirə yazsın. Gəlsin Tork müəllimlə əlaqə saxlamaq istəyən, həmin onları yönləndirim, harda bu çap olunur, harda düzəlir. Yəni ora müraciət. Həm də Tork üzü istəyirəm, bir öyle. Də bir xahişim var. Ola bilər ki, iş adamları bizə baxan bir iş adamları olsun. Azərbaycandakı iş adamları çox çətin hallarda belə şeyə dəstək verirlər. Amma ən azı Rusiyada yaşayan iş adamları ki, onların bu əksədə həqiqi iş adamlarıdır. Yəni Azərbaycanda iş adamı yoxdur. Mən kim nə deyir desə Azərbaycanda iş adamı yoxdur. Azərbaycanda Azərbaycan xalqının cibinə girməyən iş adamı ola bilmir. Mümkün deyil, mütləq cibə girməlisən. Amma ən azından Rusiyada yaşayanlar, müstəqil özlərinə şirkət quranlar, iş adamı olanlar, söz sahibi olanlar, pul var, dövlət sahibi, mülk sahibləri var. Mən buradan onlara səslənirəm. İndi Tork müəllimin biz telefon nömrəsini də buradan qeyd edəcəyik. Sizlərdən bir xahişim odur. Bu məsələdə dəstək olun. Özü də hər şey şəffafdır. Hər şey şəffafdır. Bəli. Müqavilə ilədir. Bəli. Şirkətlə müqavilə bağlanılır, pulu köçürülür. Tork müəllim heç kəsdən pul da istəmir. İmkanı var, adamı göndərsin, getsin, həmin o şirkətlə müqaviləsini özü bağlasın. Orada 100, 200, 300, 500 şəhidimizin, 1000 şəhidimizin məsələn, bu beləncə qutusunun hazırlanmasına vəsait özü ödəsin. Bəli. Bircə dənə olardan bizim bir dənə xahişimiz var. Bizə bircə dənə qutu qəlbi var. Telefon nömrəsi deyək. 077. 077. 546. 546. 3277. 3277. Bunun WhatsApp-ı da var da, yəni dünyanın hər bir yerindən müraciət edə bilərlər. Vüqar müəllim, bax burada bizə məsələn kim pul göndərib, bax biz beləcə bunu qeyd eləmişik. Bunu da salırıq jurnala, həmin jurnalda muzeyə qoyasıq inşallah da. Yəni bu kim bilsin ki, kim nə qədər xərc çəkib, hara xərc çəkib. Yəni onlar mənə zəng vura bilərlər, mən o reklam şirkətinin nömrəsini verə bilərəm, yəni pulu ora köçürdə bilərlər. Bir də ki, xahiş edərdim ki, yəni bu qələm qabını qələmlə bir yerdə, əgər o şəhidin də evdə hansısa bir paltarımın eksponat deyim də, nəsə bir şey varsa o muzeyə təhvil verilmək üçün. Yəni bir yerdə biz gedib onu həmin muzeyə təhvil verə bilərik, onun eksponatlarını, şəhidlə bağlı nəsə bir əşyaları. Qələmləri də orada, yəni qələm qabında orada biz yəni təhvil verə bilərik ki, bax qardaş, bu da sizin bu qələminiz, bax bu kişi şeydir. Biz məsələn qələm qabının üzərində kimlər ki ödəyibdir, bax belə bir şey var. Ödənilib. Aydındır. Deməli bax bunun pulunu ödəyiblər. Aha. Bax biz bunu aparıb belə təhvil veririk. Yəni özlərinə bir yerdə aparıb təhvil verə bilərik. İndi bu rayon şəhidləri ki var, rayonlarda olan, bölgələrdə olan. Bunları necə əldə edirsiniz bə? Rayon icra hakimiyyətləri ilə əlaqə saxlayırsınız, yoxsa hansısa bir qeyri-hökumət təşkilatları ilə əlaqə saxlayır. Bu şəhidləri siz necə müəyyənləşdirirsiniz? Deməli, hər bir 2020-ci ilin şəhidlərindən sonra hər bir rayonda, deməli, şəhidlərlə bağlı icra hakimiyyətində bir bölmə yaranıb. Bölmələr var. Şəhidlərlə və qazilərlə bağlı orada bölmə var. Deməli, orada portalda bunların şeyləri var da, bütün hər bir şəhidlə bağlı orada informasiyaları var. Orada informasiya olmağına baxmayaraq, biz informasiyanı oradan götürürük. Məsələn, şəhid 2020-ci ildə şəhid olub, 2021-ci ildə onun adına küçə verilib, ya məktəb verilibsə, orada o informasiya yoxdur. Biz məcbur oluruq, məsələn, mən özüm getmişəm rayon şöbələrinə, onlara demişəm ki, siz mənə məsələn 2024-cü ilin şeylərini verin, bilgilərini verin ki, biz görək ki, o şəhidlə bağlı ayrı nə dəyişikliyi olub orada. Küçə adı veriblər, məktəb adı veriblər, nəsə bir dəyişikliklə bağlı. Biz onlardan o informasiyaları da götürürük, həmin informasiyalardan bir yerdə yana gətirib bu qələmləri işləyib hazırlayırıq ki, orada bir səhv olmasın. Yəni ola bilər ki, indi hansısa medal tərtib eləyiblər, indi orada yoxdur. Ancaq biz onu axırıncı informasiyanı götürəndə orada olur. Bir də mən kimə müraciət eləmək istəyirəm. Mən deyirəm ki, yox, heç kimi yox. Yəni Azərbaycanın inanmıram ki, elə bir kəndində, elə bir rayonunda
bizim şahidimiz olmasın. Mən ricam nədir? Mən bunu özüm üçün demirəm. Mən bunu gələcək balalarım üçün deyirəm. Burada İlkin Rızayev sual verir ki, orada indi məsələn burada Əfqan, Çeçen, İran, Fələstin şəhidlər var. Yəni mən bilmirəm elə şəhidlərin olduğundan bağlı məlumatım yoxdur mənim. Yox. Bu sırf bax bizim bu Qarabağla bağlı olan şəhidlərimizdir. Bax burada yox, yəni Qarabağda döyüşən şəhidlərdən gedir söhbət. Məsələn, türklərin burada döyüşdüyünü mən bilirəm. Şəhid olanlarla bağlı bir məlumat, amma mən məsələn Fələstinin burada döyüşdüyünü bilmirəm. Mən özbək şəhidi tapmışam. Var da özbək şəhidi var. Var, özbək. Amma ola bilər ki, bunlar Çeçen olan Azərbaycanda yaşayır. Bizim Yahudi milli qəhrəmanımız var, Kürt milli qəhrəmanımız var, Türk var, Avar var mən biləni. Onların hamısını çıxartmışıq. Yox, müqəbbəlim, biz də burada söhbətdən gedir. Biz, məsələn, biz o rayonların icra hakimiyyətindən götürürük. Məsələn, Çeçen vətəndaşı gəlib burada döyüşüb, gəlib burada döyüşüb. Burada qeydiyyatda olmayıb. Amma qeydiyyatda olanlar siz götürürsünüz. Bəli, çünki onlar hansı qeydiyyat, məsələn, biz bilmədiyimiz şeyi bizə məlumat verə bilərlər ki, bəli, məsələn, mənim əmim oğlu, dayım oğlu gedib orada döyüşüb, məsələn, Çeçenistanın ya haransa Gürcistanın vətəndaşı olub. Yəni, o məlumatları verə bilərlər. Mənim bir dənə xahişim budur ki, hər bir rayonun, hər bir kəndin şəhidi var. Bir dənə kəndin, mən belə başa düşürəm ki, o iki dənə qələm qavını, bir kənd cəmaatının iki dənə qələm qavını düzəltdirməyə, yəni, siz deyirsiniz, ey iş adamları, heç buna iş adamı lazım deyilir. Açığı deyirəm, mən... Hər kənddən olan elə şəhidin öz qohum əqrəbası adama 5 manat atsa, məsələn, bu şeylər düzələr. 5 manat, yəni 1 manat atsa elə. 1 manat atsa da. Tamamilə sizdən razıyam. Bir başqa sizə gələk çəkməsin. Şahin bəy, mən burdan salamlayıram. Yazır ki, mənim qardaşım oğlu da Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid olub. Allah bütün vətən yolunda candan keçənlərə rəhmət eləsin. İnşallah, inşallah. Mən də bütün şəhidlərimizə İndi bir dənə rəhmət diləyirəm. Bir dənə bizim bir Naxçıvanla bağlı problemimiz var idi. Yəni problemimiz yox idi. Gediş-gəliş məsələsi yoxsa yox. Onların şəhidlərin barəsində biz informasiya əldə edə bilmirdik də. Yəni hamısı yox idi. Sağ olsun bir nəfər insanla yaxınlarda tanış oldu. O da dedi Tov müəllim problem yoxdur. Yəni biz bunu özü Babək rayonundandır. Dedi biz bunu təşkil eləyərik. Yəni, İnşallah. Mənim də indi ondan bir dənə xahişim oldu ki, dedim indi Naxçıvanın da, yəni Naxçıvandan bura hər adam gəlib gedə bilmir də. Çatır. Oranın da muzeyi var, hərbi tarix muzeyi var. İstəyirsiniz, yəni çap elətdirəyin. Orada muzeyə qoyun. Orada yarada. Bu da ağırlıq üçündür. Əgər indi iş adamları o belə tarix üstündə Elmar müəllim demişəm, milli qeyrəti olan o qədər insanlarımız var ki, deyə bilər ki, Tov müəllim, elə bir dənəsində Elə. Zaten Naxçıvanla bağlı dediklər, o zaman həm elə rayonlarda da eləmək olar. Rayonlarda da muzeylər varsa, o muzeylərdə bunları qoymaq olar. Rayonlarda muzey yoxdur. Rayon üzrə başçıları da yarada bilərlər, kiçik muzeylər yaradır. Bu cür şəhidlərimizin belə qutularıdır, xəstələrimiz, hər şey olur. İstəsələr eləyərlər. İstəsələr eləyə bilərlər. Hətta sonraki istək olsun. İstək olsun. Mənim tərəfimdən görə xahişim budur ki, yəni bu işdə bizə dəstək olsunlar. Mən açığı deyirəm, başqa bir şey demək istəmirəm, bizim millətimiz qeyrətli millətdir. Bir də var ki, milli qeyrəti olan insanlara mən müraciət edirəm ki, bu işdə bizə dəstək olsun. Ağa Ceyhun, bax, qardaşım, Ceyhun bəy, mən sizin sualı verim, amma Toyuq müəllim zaten bu suala cavab verib. Toyuq müəllim deyir ki, əgər Tətər hadisələrində... Çıxartmış qoran şəhətlərini. Yox, işkəncələrlə ki, dünyasını dəyişənlər var ki, onlara sonradan ki, şəhid statusu verilib ha. O adamların zaten haqqında olan məlumatlar rayon üzrə hakimiyyətlərində var. Bəli. Amma məsələn Tətər hadisələrində döyülərək öldürülübdür, şəhid olunubdur. Bugün onun adına şəhid statusu verməyiblərsə, Toruk müəllim özündən gedib statusu verə bilməz ki. Onu mən yəni bu baxımdan rəsmi qeydiyyata düşən bütün şəhidlərimizdən bəli. Söhbət gedir. İstəyir Tətər hadisələri olsun, bəli. İstəyir diyorsunuz mən nə deyirəm, 88-ci ildən bu tərəfə şəhid olanların hamısından gedir söhbət. Bax burada 45-ci ilin var. 45-ci ildir. 45-ci ildir var. Əhmədiyyə. Va. Cəbrailov. Bu da var. Nə bilim, yəni bu şəhidlərimiz var. Yəni biz nədir? Biz birbaşa icra hakimiyyətindən işləyirik. Orada varsa əgər onun adı, familiyası varsa biz o şəhidlərin hamısını məsələn Beyləqanı çıxartmışıq biz. Tərtəri çıxartmışıq. Düzdür, indi onlara hər hal-hazırda sahib olan yoxdur. Yəni biz onların qələmlərini çıxartmışıq, hazırlamışıq. Yəni bunun qutularını zadın belə çap eləyənlər yoxdur. Mən də bir qapı-qapı düşüb gedib bir-birinə deyə bilmirəm ki, gəl sən buna köməklik elə ginən. Yəni ona görə mən müraciət eləmək istəyirəm bütün vətəndaşlarımıza. Mən həm vətəndaşlarımıza, həm də mən dediyim kimi iş adamlarına, ələ xüsusda Rusiyadakı iş adamlara, Toruk müəllimin telefonu zaten orada var. Hər kəsdən xahiş edirəm, əlini daşın altına qoysun. Toruk müəllim o məsələni demirdi ki, mən dedim. Bəlkə də əvvəldən desəm, Toruk müəllim bunu mən deyim, qoymayacaq deməyə.
həqiqətən də Bakı şəhərindəki olan evini satıb bu işləri görən adamdır. Hətta mən bir daha buna sual verdim, neçə il bundan qabaq deyim, Tökməm, bəs sən evi satdın, uşaqlar demədi, səni qovalıb ölkədən çıxardarıq. Bu da bir istəkdir. Bu Allahın bir verimidir. Allah bəzən görsən ki, bir insanın ürəyinə belə bir xof salır. İnsan düşüb bu işin dalınca. Elə məsələn peşələr, sənətlər var ki, məsəl dulusçuluq sənəti indi məhrul gedib də da, amma baxırsan ki, uşaq anadan gələndə uşaq başlayır onunla məşğul olmağa. O Allah salır o şeyi onun ürəyinə. Halbuki o heç kəsdə öyrənmir ki, o bilmir nə olan şeydir. Bunu da sizin Allah ürəyinizə salıbdır və Allah ürəyinizə görə versin. Hərdən belə baxıram, görürəm bəzi o müğənniləri zədə göstərdilər, valla Allah hamd olsun, Allah ondan da artıq eləsin. Yəni, başlarından milyonlara tökürlər. Ürəyimdə deyirəm ki, o göydən yerə düşən pulun bir dənəsi bir qələmdir. Necə ni, yəni bunların belə oturub fikirləşməzlər ki, biz şəhidlər, özlər sizə bir dənə şey deyim, bütün şəhidlərimizin hamısına rəhmət eləsin, hamısının plakatları var, hamısı iş adamları, biznes adamlarıdır. Gedib adam deməyə də utanır ki, qardaş, bu plakat da asılsan burada, əgər sən belə şəhidin qədrini bilirsənsə, bunu bir qələminiz adını hazırlat, gələn, muzeyə qoyaq. Mən bunu özüm üçün istəmirəm ki, gələcək nəsillərə ötürmək üçün eləmişəm. Yəni, kömək eləyən də sağ olsun, eləməyən də sağ olsun, siz də sağ olun ki, oldu, təşəkkür edirəm.